Әрсен психологиясында бүкәдәті ойнамаң қолмас ағы. Мен де жаным төземмірәм. Әйен әді избари типі сұғортан әді монополия яратыплар әрәсі. 2014 yılı Xeyrəxan Həsənlər sayəsində qaraciyyədə yaşadı. 100 min dollara qədər xərc çəkiblər. Əməliyyatı da Mirzalar həkim həyata keçiribdi. Daha sonra deməli səhhətində ciddi problemlər yaranıbdı. İcbari tibbi sığorta bazıma göndəriş verir. Hansı ki ortada qalmışdı uzun şikayətlərdən sonra icbari tibbi sığorta müqavilə bağlayır. Bu gömrük xəstəxanasından göndəriş verir ki, bura göm müalicə olsun. Həsənin də pis vəziyyətdə olan bir təcili tibbi yardımla gətiriblər bura. Təzən 2 saatdan saxlayırlar. Nə həkim qəbul eləyir, nə Həkim deyir ki, qayıtsın rayona terapiya müalicə eləsin. Heç bir həkim də yaxın durmur ki, bulma orqanı dəyişibdir. Bulma orqanı dəyişən harada qalıb ki, bizi müalicə eləyir. Heç kim yaxın durmur. Hamı deyir ki, göndərir orqanı dəyişən həkimin üstünə. Həkim də belə sığorta ilə də problem yaranır. Göndəriş verib, göndərirlər təzən Bakıdan 4 saatlik yolu Yevlaxdan gətirirlər bura. 3-4 saatdan sonra qaytarırlar geri ki, bəs şeydir. Belə Yevlaxda müalicə olunacaq. Halbuki Yevlaxda həkim var, bunun həkimi var. Nə də ki, elə bir lazımi tibbi avadanlıq, zat heç nə yoxdur, şərait yoxdur. Əməliyyat edən həkim nə deyir? Əməliyyat edən həkim də valla birinci dedi ki, səsləni qaytaracaq Yevlağa. Daha sonra mən gedib viradımı bildirəndən sonra ki, 100 min dollar pul alınandadır. Əməliyyatdan sonra 20 mindən çox mənim belimə pul yüklənəndə, hansı ki, həmin pulları bu günə dək də ödəyib qutara bilməmişəm. Onda xəstəyə baxırlar, indi ancaq baxılmır. Bu nətər olur, sığorta göndərir, təzən sən 2 saatdan sonra qaytarsan geri. Sığorta şöbəsi nə deyir? Sığorta şöbəsi də sığorta, Nərgiz xanım var orada işləyən, o da əlimütəmədə əlaqə saxlayırdı, onun özü də şeylirdi. İndi də əlaqə saxlayır ki, bəs yox, açmır telefonu. Buranın sığorta işçiləri də deyir ki, biz sığortanı çağırmışıq, qaytarırıq geriyə. Xəstəni geri qaytarıb. Bu xəstə nədir bəs? Ölüm vəziyyətində olan adamdır. Buna yağ vurmaqdır. Lazımı tibbi yardım göstərməkdən ortalıqda oynadım var. Mənim də valla bir canım var idi. Qara ciyəri canımdan oldum. Nə qədər elə 5 ildə də axırıncı qəpiyimə kimi qazancımı bunlara gedir. Bacımın yoluna gedir. İmkanım yoxdur. Tükənmişəm. Dövlətin özü yağ durmalıdır. İndi qalmışıq belə. Bəs pilot layihə kimi, yəni Yevlaxda pilot layihə ayrılandı. İcbari tibbi sığorta. Yəni orada o tibbi sığortadan razısınızmı? Yəni orada xeyr, o həmin tibbi sığortadan da heç cür razı deyilik. Biz narazıyıq. Çünki bacım bu ölüm vəziyyətinə demək olar ki, indiki gördüyünüz vəziyyətə gəlib düşməmişdən öncə də Yevlax rayonunda həkim nəzarətində olurdu. Göndəriş verirdilər Mingəçevir şəhər xəstəxanasına ki, pilot layihədir. Biz bu Mingəçevirə göndəriş verə bilərik. Yevlaxda müayinələr olunurdu, amma heç kim müalicə eləmirdi. Artıq da indi gəlibdir öz həkimi deyir ki, bəs bunun qaraciyəri müəyyən müalicə ilə düzələsidir. Yevlağın həkimi deyir ki, sirrozdur. Bu orqan nəyə dəyişirdilirdi ondan? Məni nəyə yarımcan eləyirdi? 5 illik zəhmətimi niyə seyirlər, hədər eləyirlər? Bəs onun müalicəsi üçün ayrılan xərci kim çəkmişdi? Müalicəsi üçün ayrılan xərci Allah köməklərində dursun. Xeyrxalq insanlar sırf heç çox adam eləyir, özün reklam eləyir, adlarınızı ahallandırırlar. Ancaq 100 min dollar xərc çəkildi sırf Allah rızası üçün. Heç adını da bizə deməli. Adını da demədilər, sırf Allah rızası üçün olundu xərc. Mənim özüm də bir qardaş kimi artıq rəhmətə gedibdir. Qaraciyər lazım idi, verdim. 5 illik zəhmət lazım idi. Axırıncı qəpiyimə kimi xərclədim. Bugünkü gündə də mən artıq tükənmişəm. İcbari tibbi sığortamız var ki, sığortamız gəlsin, yerə dursun. Göndəriş verib də əlmə ki, gec gələn bəzi skor ilə, pis vəziyyətdə olan bir skor ilə, hansı ki videoya çəkmişəm, onları da sizə təqdim edəcəm. Göndəriş verdim mərkəzi gömrük xəstəxanasına, burada da ki, başımıza belə oyun açırlar. Niyə? Pulum yoxdur, tapşıranım yoxdur, mənə barmaqlarına ələ salırlar. İcbari tibbi sığortanın korrupsiyaya da zəng eləyib bununla bağlı şikayətimi bildirmişəm, narazılığımı bildirmişəm, hələ ki, gələmişəm. Onunla bağlı da səs yazıları da var. Ancaq baxan yoxdur. Bu günə kimi məni çağırıq deyə olmayıb ki, ay vətəndaş, sən dərdin nədir, niyə şikayətlər edirsən? Bir araşdırma əvəzinə sığortanın özünə də həkim məsuliyyətsizliyi ilə bağlı Yevlax xəstəxanasında müraciət edirdim. Sığortanın özü də bildirəndə ki, bəs məsuliyyətsizlik eləyirlər, xəstəyə baxmırlar, məni borcunu çıxardırlar. Xahiş edirəm, bir də ictimailəşdirilib mənə hüquqi tərəfdən köməklik göstərilməsinə kömək göstərilsin ki, hüquqi prosedurlar. Yəni, bu xəstə onsuz da ortada ölüb gedəcəkdir. Bu məsələlərlə bağlı hansısa məhkəmələrə müraciət eləmək fikriniz varmı? Bəli, hüquqi cəhətdən hansısa addım lazımdırsa, hüquqi prosedurları keçməyə, bəli, elə bir fikrim var. Bunun üçün də mən hüquqi tərəfdən vəkil yana köməyə lazımdır. Maddi imkanım da yoxdur ki, gedib vəkil tutam, ödəniş ödəyib. Yalnız bununla bağlı kömək bəli lazımdır mənə.
bitdiyində deyil. Əlindəkin söndür. Mən sizə müraciət edirəm. Əlindəkin söndür. Tam zadı fəhmi burada qaytarırlar bala. Niyə? Yevlağa. Sığortan göndərişi də əlinizdə. Yox, yox. Psixoloji vəziyyəti də yerində deyil. Dəfələrlə Yevlağa tələb edəmişik ki, maddiniyyət baxılır ki, psixiyyat edir. Siz üzə savaşdayırsınız. Ne oldu Rozun? Ölmeni istedim. Ne istedim?